Bu dəqiqələrdə Saatlı rayonu Çolpu və Orta Muğan kəndinin sakinləri etiraz aksiyası keçirirlər. Aksiyada polislə qarşı durma yaşanıb. Qeyd edək ki, kənd sakinləri susuzluğa etiraz əlaməti olaraq əsas magistral yolu bağlamağa cəhd ediblər. Kənd sakinlərinin Kanal 13-ə verdiyi məlumata görə, dövlətin fond torpaqlarında məmurlar əkin əkməyə başlayandan bu yana illərdir ki, susuzluqdan əziyyət çəkirlər. Bakın burada yol bağladı. Bakın su üstünde kırgındı. Bakın yolu bağladılar. Orası kolaycı. Vaxtı verəcəklər suyu. Hər dəfə su deyirsiniz, su verəcəklər. Nə vaxt verəcəklər? Su nə vaxt veriləcək? İldir elə deyirsiniz, veriləcək su. Veriləcək, veriləcək. Niye bu millet turbadan kesmir? Oradan. Kesin orayı. Kes orayı. Kesin orayı. Thank you.
Gelsin. Allah kasmış ama. Ama bu verdim ben su vermiyorum. Onlar veriyor suyu. Onlar da su vermiyor. Buna bizim icra baksınız. Açlaşma. Biz el sürü, su sürü, el sürü. Buradan vursun. Su Bilasuvar'dan Neftalya akıranca. Bilasuvar'dan Neftalya. Ne Bilasuvar'da imişti de. Kaan Zahşe dönüyor. Neyden su maşından zerzelen. Kanseri hep gördük yok. Bu da bizim su maşınımız. Ahbarla suyu kullan satın. Bir dakika.